biri daha yarım saatten sonra geldi. 15 akran da çekirdi. Oradan da ora bura yığırdık. Fevkalade polis. Abi gördüm ev içeriden otağdan ses gelir. 1, 2, 3, 5. Girdiler beni öyle döymek istedi. Döyebilmedi. Müqavimət gösterdim. Kapıdan tulladı. Hele girdi itələ. Bezdiriblər. Dedim ben sana belə belə. İtələdən olacaq. Ve öz yaşadığımız evde baş verir bütün bunlar. Bəli, bəli. Bütün bir tane biz kalmışıq. Məhkəmiyə vermişik bunları. Mayın 7-si məhkəmədir. Özünü baş bilən bilən Rafael və onun tulaları. Hamısı geldi bura. Özü de deydi mən vurub dağıtacak. Polis da dərdəmirəm. Polis mənə 30'unu istəyir, verirəm. Bana belə deyirdi. Deyir ki, məhkəmiyə get. Məhkəmiyə pulumu verəcəm. Polisə deyirdi, pulumu verəcəm. Polisdə bizim cinayət işimiz var. Pul verib bağlayıb onu. Siz bilirsiniz onu. Davamız olmuşdu burada. O cinayət işini polis bağlayıb. Niyə? Pulu alıb ona görə. Öz də dedi, o polis məndən bu qədər pul istəyir, sizdən çıxacaq. Dedim, özün eləmsən, özün bilərsən. Polis də gəldi yarım saatda ev vurandan sonra. Mən indi kimin yem evində qalım? Mən evdən çıxdım. Bu vətəndaşlar telefon almağa çalışan hansı ki adamı deyirdilər, şikayət edirdilər. Onlar lentə almışam. O şəxsi niyə saxlamırsınız? Niyə yardımcı olmursunuz? Yox, o şəxs qaçışda hal-hazırda. Bölməyə aparmışıq, narahat olmayın, bölmədədir. Bizim telefonlar da onun üstündə. Bəli, bəli. Polis də məni deyir ki, bölmədədir, yalanla. Yox, mənim də telefon mənə almağa çalışdı, ala bilmədiyinə görə qaçdı. Qaçıb sizin yanınıza mı gəlib? Getirib mənə verməkdən. Mənə deyir ki, bölməyə, başım qarışsın orada. Onlar yaxşı qarışsın. Bizim polis budur. Konkret. Polis də görməli ki, biz burada qan tökək. O da olacaq. Bak, çəkin məni. Burada biri öləcək. O şirkətin adamları... Bunu keçib, hə? Baxın, deyirəm. Öləcək. Başda bu, Fandanın, Olympus Park'ın... Heç bir sikinci ziyade belə özbaşınalıq eləmir. Adil Əliyevin bunlara kırşılıq elədiyinə görə... Adil Əliyevin... Baxın, keçmiş polis... Keçmiş... Biyaqa polis olan... Ona qoyma belə polislərə hakimdir. 18. polis bölməsi, nə olsun bakazuxadı gəl. Bunlar əvvəl gəlmişdi, bura bura getdi. Evime girə bilmirəm, bakazuxu üçün gəliblər. Atanı ona yerə tutdular. Ata gəlmişdi, saxlatdırdı. Adil Əliyevin özünlə əlaqə saxlamağa çalışmısınızmı? Adil Əliyevi yığmışıq. Götürmür. Adil Əliyevin köməkçisi yığır bizi bir neçə dəfə. Niyə yığır? Biz iyul, noyabrda ərizə atmışıq. Mayda bizə martda yığır ki, nə problemimiz var? Çünki bunlara aid idi, böyümüşdü deyə. Böyümüşdü deyə məsələ yığmışdı. Adil Əliyevin qardaşı ilə bilə mən görüşmüşdüm. Onunla yaşda böyük qardaşı ilə. Araşdırdığıma görə o da prezident barda axranada nə bilim nə vəzifəsi var. Hamısı başda olanlar bunlardır. Heç bir tikinti şirkəti belə öz başlığa elə bilmir. Çekbaşçı Federasiyası prezidentidir. Çekbaşçı Federasiyası prezidentidir Adil Əliyev. Vursunlar, öldürsünlər. Bəlkə mənim ölümümdən sonra ölkədə bəlkə nəsə düzələr. Çekbaşçı Federasiyası ona qədər idmançı. Dedim tutun hamısın, hamısı idmançıdır. Nermandiyim. Papa, nəfəs? Ced açarı getirir. Arda evdə mi? Evdə bir tane açarı olmaz, görünür şeydir. Evin kapısı bağlı, necə daha olacaqsın? Bizim kapını içeriden giriblər, bağlayıblər. Heydər Əliyev şəklin, İlham Əliyevin şəklin balkonda atırlar, ayaq altını taftalayıblər. Azərbaycan bayrağını oradan çıxardıblar. Mən bu günləri Azərbaycan Respublikası Prezidentinə müraciət edirəm. İlham Əliyev, sənin əhatəndə işləyənlərin 90% satqındır. Bugünkü gündə bu evləri cəmat evindən didərgin salana, rəhbəri eləyən, kırışaq eləyən parlamentin sədr müavini Adil Əliyevdir. Adil Əliyevin qardaşı Kərəm Əliyev mühafizə xidmətində polkovnik leytenantdır. Ondan başqa burada üzr istəyirəm, nazir müavini kardinalın oğlu Teymurun adı allanır. Ondan başqa Nəsimi Bazarının yerində Xarici İşlər Naziri Nadir Hüseynovun adı allanır. Biz bu oliqarxların əlindən evimizdə rahat yata bilmirik. Polis, 18. polis bölməsinin rəisi Bayram Aliyev buna himayədarlıq edir. Rayonun polis rəisi Vaqif Müslümov mən yanında olmuşam, çağırıb dəfələrlə söz verib alıbdı. Köməkçisi Vəli, istintaq idarəsinin rəisi Vüqar. İki dəfə balalarım döyülüb burada, ikisinə də bizim iştirakımız olmadan xitam veriblər. Vilayət Eyvazov, Suraxanı rayonunda apardığın əməliyyatı Nərmanov rayonunda aparmağın məqsədə uyğundur. 80% polislər bugünkü gündə ciblərindən güdürlər. Qələndərdir, müşriqdir, Uçaskovusundan tutmuş hamısı pandemiya dövründə, müharibə dövründə şirkətin mənafiyini güdüblər.
cemaatin evin başına uçurdular, məcburi qaydada evden çıxardılar. Xahiş eyleyirəm, tədbir görün. Baliqaqların əlindən biz evimizdə yaşaya bilmirik. Klişalıq eləyən məmurlardır. Bir nəfər kvartran tıxan adamın əhatəsi turmada olan 13 il yarım Tağıyev qardaşları, məhərəmli Adil Tağıyev Adil Burada bunu da deyirəm. Adil evini çəkmişəmcə Nərimanov rəisi, polis rəisi Vaqif Vaqifin yanına da qalxmışdıq. Yanvarda buranı vuranda Pakazuk hocam, bu da Pakazukadır. Heç də dəyişməyəcək. Bəli, buna gedə yenə başlayacaq. Ölkə rəhbəri bilsin. Bu qədər şeylə dün Qarabağ aldın. Sənin amma burada olanları bütün internetə girin oxuyun, hamısı sənə yazırlar. İlham Əliyev, cənab prezident sənə yazırlar. Niyə? Çünki sən burada Qarabağ alanda burada Adil Əliyev cibin doldururdu. Burada gedirlər 1000 dənə yiyinti eləyirlər, vergidən yayılırlar. 30 min şəhidə pul götürdülər. Siz müharibə başladığı dövrdən başlayıb, eləmi bu çatıntılar? Bəli, ölkənin başı qarşı. Pandemiyadan istifadə edirlər. Pandemiyadan istifadə edirlər, maskalar bağlıdır, üz görsənmi bu bir. Müharibədə 9 oktyabrda Gəncəni vurmuşsa, Bərdəni vurur, yadımda 10 oktyabrda gəldilər, buranı vurdular. Bundan istifadə edirdilər. Ki baş qarışıqdır, ölkə gündəmi qarışıqdır. Bəli, prezident aparatında icra hökuməti mənə dedi. Noyabranda bunlara xəbərdarlıq olundu. 3 gün, 1 həftə heç nə olmadı. 1 ayda tikinti çox zəifdir. 1 aydan sonra gəldilər yenə. Bunlar aparatda olan, bax, cənab prezident, sənin köməkçinin qardaşının elədiyi hərəkətlərdir. Qardaşlar da bunu pakrivat eləyir. Sənin ən böyük aparatdır, prezident aparatından xəbərdarlıq gəlir və o çözülür. Prezident aparatından böyük qurum yoxdur. Heç bir icra hakimiyyəti, nə fövqəladə, nə polis. Aparatdan da çözürlər, belə şey eləyirlər. Sabah bilsin, bütün Olimpusdan bir dənə budur, 8-9 dənə layihə bütün adamları tökəcəyik bura, protest aksiyası eləyəcəyik. Bəli, sən... Olimpus, bak, Nobel, Ayl, Marin də deyirlər, biz ayırıq, yalan söhbət, hamısı da eynidir. Bir alırlar. Marin Group, Gloria, MTK, Marin Group, Enturan. Kimlərdir bunların sahibləri? Bunların sahibləri ortada olan qeyri-rəsmi sahibləri. Orxan kimdir federasiya prezidenti? Orxan Əliyev federasiya prezidentidir. Adil Əliyevin adı bağlı. Rafaildir, Qarayev qardaşıdır, Mahir. Bunların adı heç yanda yoxdur. Rafaili yəni keçsiz deyil, kim sənənlə sübut edə bilmir. Rafaili o adamı qabağa verirlər, rahat çəkilsin. Əsas olan figur görsənməsin. Qorxuları budur. Adil Əliyevdir biri, o 3-4 nəfərdir. Heç bir nüfusu olan adam bu qədər hər rayonda belə özbaşınalıq eləməz. Budur Azərbaycan reallığı, budur. Sən canını Koreyasın, Şimali Koreyasan sən. Sol. Budur, baxır, evimə girə bilmirəm. Mən 5 nəfər evdən çıxardım. Axranlıya. Bütün! Baxın, bütün ölkəyə deyirəm, cavab verməsəz, hələ biz yaxşıyıq, burada o qədər əlvazə anabacı döyüblər bu şərəfsizlər. Hamımızın başına gələcək. Bütün pilotlarda nəzər çəkən nə deyəm, deyənməyəm. Onu döyürdü axıramda. Deyəcək bir şeydir, telefonu o uğradı. Hə, oydu içində, o oydu getdi. Baba, axıramda. Getdi, bax, getdi. Ay, polislər. Bax, oydu. Gidəyə ura. Gidəyə də, gidəyə. Ali, saxla, telefonu. Polis, saxla da. Axıram. Polis, telefonu olur yanlardan. Bu şəxsi, budur. Budur. Sağ ol, beləş. Sən vətəndaşlar sizi ittiham edib ki, telefonlarını onların əlindən almışsınız. Bəli, söküntü vaxtı. Ayıb deyək. Məhlə adamı deyək, bu qonşudur. Burada qalın, bir teyik olun. Gələ baxın da polis. Burada nə edir almışsınız? Bizi əsasi qoşun evimizə çıxar. Vətəndaş ki, mən deyildim. Kepkalı onu oxşatdım. Çünki o rəisin yanında deyilmişdi. Məni evimə aparın. Nə gözlüyün? Şolatı, aparın evimə. Açın qapını. Buradan əmin o axıranlara deyirəm. Olimpusun mühafizəçilərinə deyirəm. Hansısa ki, əli bu tutmalı deyirəm. 500-600 manata. Bax, bu o axıranlardan biri deyir. 99, bax, 8 nömrəli. O gün, bax, onun yanındakı oğlanı idi. Mənim telefonumu çevirmək götürəm. O mənə polis gördüyü burada. Sizdə vəzifədə böyük olar. Qulaq asmırdı, mənə daş atırdım deyə. Üstümüzə daşdı. Polis daxil.
taş dedi. Onu oğraşırsın. Oğraşıma çıxırdı. Mən çıxartdım ekskavatorun altından həmin polisi. Tozla basırdı. Mən baba bəlanı sürürdüm. Polis çıxdı keç. 10 dəfə üstə yuğurum dayıb. Polis saxlamadı bu traktoru. Biz saxlamadıq. Mənim həmin oğraşları qırıb girdi içəri. İki nəfər var idi hanı. Qardaş 18-ci polis şöbəsi rüşvətlə alındı belə. Vırılmamışdan qabaq şirkətin rəhbəri gedir. Avqustra aldı. Bir dəqiqə Aliyevdən danışıram. Çox üçün qardaş bax. Gəlin başda olan Nərman İbrahim polis şou oynayırdı. Post qururdu yanvarda. Belə qoymazdı. Belə qabarışdırdı. Bizə razılaşdı. Nə oldu? Hanı? Şou idi. Hanı? İndi dayanmış burada bıraxmır. Vətəndaşlar nəyə görə hələ də evinə qayıda bilmirlər? Bir məlumat verərdinizmi? Bəli. Bir açıqlama verərdiniz. Vətəndaşlar niyə evlərinə qayıda bilmirlər hələ də? Mən sizlə danışmıram. Mən sizlə danışmıram. Bir açıqlama verərdiniz mümkünsə. İnsan eləyirlər. Telefonlarımız. Qırdı elədi. Gedin götürün. Yuxu sağlı bir dəkilsin. Baxın bak. Hazırda bölmədə. Bölmədə de dün yuxsun görsün görsün. Qasız bey. Vətəndaşlar hələ də evlərinə daxil ola bilməyiblər. Hələ də. Nəfər edir? Hara yığaq? Cavanlar bilirlər. Düz yığa, Emin iPhone şeyinə tapı olur. Yıraqlarına sətirəm. Böyle kodlardır. Kodda olanda o söndürmək mümkün deyil. Onu görür ki, geobarkasaydan yoxlasın, baxsın. İndi baxalım. 102 yığaq polisə. 102 hamısı buradadır. 102 burada deyən polisdə uğurlu var. Deyir ki, gəl bölmədə deyir, götürür. Adı 102 var. 102 ilə bir an basma dün. Как минимум 102, если Эльза дадите, они же будут их снимать. Телефон убери. Bəli, əziz izləyicilər, Ceyhun Hacıbəyli 2, mənzil 9 ünvanındayıq, Nərmanov rayon ərazisində bura, yayıma yeni qatılanlar üçün təkrarlayıram. Bir il ərzindədir burada bu binada yaşayan 3 binanın sakinləri, Olympus Park və konkret ittihamlara görə deputat Adil Əliyevin himayədarlıq etdiyi şəxslərlə mübarizə aparırlar. Bu şəxslər sıravi vətəndaş deyil, bu şəxslər qovuz zorlu idmançılardır. Və hal-hazırda Bakı vaxtından səhər saat 4-dür. Və bu saatlara qədər, gecə saat 2-dən etibarən vətəndaşlar küçələrə tökülüblər. Onları öz evlərindən zor gücünə, qol gücünə çıxarıblar və hələ də vətəndaşlar öz evlərinə qayıda bilmirlər. Qapı gəlsin, açılsın. Qapını içəridən bağlayıb. Kim bağlayıb? İçəri Yusuf Ali mənə çıxardanlarından bir girib, oturub orada. İndi nə çıxı, çünki evdə bayraq var idi. Yəni, bəzi indi evdə əşya zadı var idi, indi nə inədilər, nə inəməlidir, indi girib baxmaq lazımdır. İndi bizim otağın biri uçubdur çöldən baxanda. Balkon üstü zad. İndi qapını açacaq, sındıracaq, girib baxacaq. İndi baxacaq ki, görə evdə nəyə sındırıblar, nə götürüblər. Biz hazırda yayımı dayandırırıq. Əgər bir yenilik olsa, sizi xəbərdar edəcəyik, yenidən yayıma çıxacaq.